Həmişə Azərbaycanda kitaba böyük hörmət və məhəbbət olubdur. Güman edirəm ki, bu sərginin Azərbaycanda 6-cı dəfə keçirilməsi də kitaba olan hörmətin və məhəbbətin ifadəsidir. Mən hesab edirəm ki, bizim hər birimiz, istər dövlət qurumları olsun, istər təhsil ocaqları olsun, istər ailə olsun, gənc nəslimizdə kitaba həvəsi, məhəbbəti artırmağa xüsusi diqqət verməlidirlər. Bizim gənclərimiz kitabı mütaliə etməklə bir yandan zəngin biliklər əldə edəcəklər, ikinci yandan onların intellektual səviyyələri yüksələcək, mədəni səviyyələri yüksəlmiş olacaqdır, dünya görüşləri yüksəlmiş olacaqdır və gələcəkdə Azərbaycanın inkişafı naminə xidmətlər vermək qüdrətində olan layiqli vətəndaşlara çevriləcəklər. Doğrudur, həyat dəyişib, İndi insanlar informasiyaları, bilikləri müxtəlif formalarda alırlar. Kitabın özü də formasını dəyişir. Mahiyyət qalmaqdadır. Forma ola bilər ki, dəyişibdir. Bütün bunlara baxmayaraq, biz biliklərə həmişə gənclərimizdə, uşaqlarımızda böyük məhəbbət və ehtiram formalaşdırmalıyıq. Və bu ehtiramın, məhəbbətin formalaşmasında kitabın rolu əvəz edilməzdir. Mən Azərbaycanın Mədəniyyət Nazirliyinə xüsusi minnətdarlığımı bildirmək istəyirəm ki, Azərbaycanda kitaba məhəbbətin təbliğ edilməsində böyük layihələr həyata keçirilir. Bir yandan Azərbaycanın özündə qeyd elədiyim kimi 6-cı dəfədir bu sərginin təşkil olunması kitab təbliğatı baxımından böyük əhəmiyyət kəsb edir. Digər bir tərəfdən Azərbaycan dünyanın ayrı-ayrı ölkələrində keçirilən kitab sərgilərində və kitabla əlaqədar keçirilən tədbirlərdə yaxından iştirak etməklə Azərbaycanı bütövlükdə dünyada kitaba, kitab nəşrinə, kitabın təbliğinə öz dövbəsini verir. Mən hesab edirəm ki, biz gənc nəslimizin kitaba məhəbbətini, biliklərə məhəbbətini, informasiya məhəbbətini daha da gücləndirməklə cəmiyyətimizi daim irəli apara biləcəyik. Bu mənada isə bizə örnək verən Heydər Əliyev Fondu, onun prezidenti Mehriban xanımın həyata keçirdiyi layihələrdir. Mən hesab edirəm, bu layihələrdə iştirak etməklə hər bir uşaqlarda, hər bir uşağımızda, hər bir böyüyən nəslimizdə kitaba, kitab vasitəsilə biliklərə, mədəniyyətə, dərin mənəviyyətə, əxlaqa möhkəm bir hörmət və ehtiram sərgiləmiş olacaq. Övladlarınızda kitaba məhəbbətin formalaşması üçün səylərinizi artırmağa sizi səsləyirəm. Və təbii ki, artıq güman edirəm ki, sizin hər biriniz də artıq zala daxil olub, kitab sərgisi ilə tanış olmaq həvəsindəsiniz. Sizi çox yormaq istəmirik. Sağ olun. Üç gün davam olacaq, açıq sərgi. Müdürün tanışdırdınız. İkinci seriyə keçirəm dedim.
Bura Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzidir. Bizim birinci vice-prezidentimiz, prezidentimiz Çingiz Abdullayev. Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi və Sabit İnşaat Mərkəzi 110-a yaxın təşkilat. Oktyabrın 1-də onların qurultayıdır. Oktyabrın 1-də əgər vaxtınız olsa biz sizi dəvət edirik. Biz Fəxri Xiyabanda Heydər Əliyev məzarını, sonra da orada olan, orada yatan bizim digər tanınmış şəxslərin məzarını ziyarət edəcəyik və Şəhidlər Xiyabanına gedəcəyik. Saat 11-də olacaq. Salam sözü Rasim bəy, buyurun. O vaxt yaranır ki, xalqın xeyrinə dövlət nəzarəti zəifdir. O zaman insanların öz-özünü müdafiəsi, öz-özünə nəzarəti, ictimai bir nəzarəti var. Mən sizin hər birinizə Cənab Prezidentin televiziya mətbuat vasitəsi ilə elədiyi çıxışları təkrar-təkrar dinləməyə qulaq açmalıyam. Cənab Prezident dünyalı bir dövlət, Mervan xanım bir sivilizasiya bizi yaxınlaşdırır. Dünyada acılıq, səfalət, müharibələr hökm sürən haqların sırasından gözəl şəraitdə yaşayan haqlara istəyir. Kitabını da bırakmışıq. Onun həm elektron variantı, həm də 20-yə yaxın nəsimi və nəsimi şünası müxtəlif dillərdə kitabların elektron variantları o zaman. Biz istərdik ki, sizin də onlardan istifadə edəsiniz. Oldu mu? Təşəkkür edirik. Sizə də bir dənə bizim bu kitabdan hədiyə eləyə oxuyasınız. Bu da vətənlə bağlı şeirlər və hikayələr kitabı. Onlar olsun, sağ olun, ümumiyyətlərə. Sonra... Ev yok, hiç de olmaz. Əziz dostlar, hər birinizi xoş gördü. Bilirsiniz ki, bu günləri 27-29 sentyabr ayının 2019-cu il tarixində Bakıda, Azərbaycanın paytaxtında 6-cı Bakı kitabı, Beynəlxalq Bakı kitab sərgi yarmarkası keçirilir və bu kitab sərgi yarmarkasında Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi özündə 110 təşkilatı birləşdirən İctimai Nəzarət Koalisiyası, yeni yazarlar və səhətçilər və digər təhsilatlarımız da iştirak edir. Burada həm kitab, həm bizim bannerlərimizdə, həm bukletlərimizdə, eyni zamanda kreativ biznes kitabından da göründüyü kimi Sabiti və İnşaat Mərkəzi, Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi, İctimai Nəzarət Koalisiyası bütün böyük tədbirlərdə olduğu kimi, sərgilərdə olduğu kimi Azərbaycan paytaxtında keçirilən 6-cı Beynəlxalq Kitab Sərgi Yarmarkasında da birbaşa cəmiyyətlə ünsiyyətdədir və biz burada həm kitablarımızı nümayiş etdiririk, həm insanlarımızı oktyabrın 1-də keçiriləcək 5-ci ilə keçiriləcək qurultayımızə dəvət edirik və ayın 11-də isə biliriz ki, biz Fəxri Xiyabana, Şəhidlər Xiyabanına bir ictimai yürüyüşümüz olacaq. Orada məzarlıları hamısını biz ziyarət edəcəyik. Və hələ bu festival kitab bayramı 3 gün davam edəcək. Kimsə bizi görürsə mütləq o festivala dəvət edir. 59-58-ci sində yaxınlaşın və bizimlə ünsiyyətdə olun. Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi bilirsiniz ki, dünyanın bir çox ölkələrində dünya intellektuallarının forumunu keçirdi. Bakıda, Türkiyədə, İstanbulda və Anadolu'da, eyni zamanda Rusiyanın Başqırsan və Moskva şəhərlərində biz Dünya Azərbaycanlı İntellektualların forumunu keçirən zaman əsas fikrimiz Azərbaycan intellektual estetik düşüncəsini dünyaya tanıtmaq, eyni zamanda bizim virtual bütün Azərbaycanı yaratmaq və dünya Azərbaycanlılarının məhz intellekt, mədəniyyət, ədəbiyyat, Azərbaycan həqiqətləri ətrafında birləşdirməkdir. Ona görə hər birinizi salamlayırıq və sizi bizim stenddən mütləq iştirak edib bizim kitabları götürməyi və oktyabrın 1-də bizimlə birlikdə saat 11-də ictimai yürüyüşdə iştirak etməyə çağırırıq. Əziz dostlar, burada gördüyünüz kimi Nəsimi Kreativ İnnovativ bizim bir layihəmiz var və layihə Azərbaycan Respublikası Gənclər Fondu tərəfindən maliyyələşdirilir. Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi olaraq biz Nəsimi 650 illiyi ilə əlaqədar
Azərbaycanda və dünyanın hər yerində internet, sosial şəbəkələr vasitəsilə, mətbuat və televiziya vasitəsilə Nəsimi yaradığı, Nəsimi fəlsəfəsi və Nəsiminin rəhbərliyi etdiyi hürufizmi Azərbaycan multikultural dəyərlərinin bir hissəsi olaraq, Azərbaycan estetik, fəlsəfi, dini, ilahiyyət dəyərlərinin bir hissəsi olaraq dünyaya çıxarmaq üçün bu layihəni həyata keçirdik və layihə çərçivəsində biz artıq kitabla məşq etmişik İmaməddin Nəsimi 650 illik həqiqət yolu. Eyni zamanda biz 20-dən çox elektron kitabı kitabxanet portalının Nəsimi Şurası bölümündə yerləşdirmişik ki, dünyanın hər yerindən Nəsimini oxuya bilsinlər. Bu kitablar həm İmaməddin Nəsiminin özünün seçilmiş əsərləri, Latın və hətta keçmiş Kirilcə əlifbada, eyni zamanda İngiliz, Rus və Alman dilində, Türk dilində tərcümələrindən ibarət seçilmiş əsərlərin elektron variantlarıdır. Çünki bizə tez dünyanın müxtəlif yerlərində, şərq ölkələrində Nəsimi ilə bağlı müraciətlər olur. Bax, indi biraz bundan qabaq Ukraynadan gəlmiş bir qonaq da Nəsiminin əsərlərini tərcümə etmək istəyir, amma təəssüf olsun ki, o əsərlərin elektron variantlarını tapa bilməmişdir. Biz kitabxanetdəki həmin uyğun bölümdə Nəsimi və Nəsimişünaslıqla bağlı elektron kitabların ünvanlarını ona verdik. Bir çap etdiyimiz toplama da ona təqdim etdik və tərcüməçi boynuna aldı ki, bu kitablardan istifadə edib Nəsiminin əsərlərini farsça, qismən də Azərbaycan Türk dilindən Ukrayna dilinə, Səvan dillərinə tərcümə edəcək. Və Yeni Yazarlar Sənətçilər İctimai Birliyi olaraq 3 aylıq bizim layihəmiz çərçivəmizdə Facebook Yeni Yazarlar ünvanında biz bütövlükdə layihə ilə bağlı gördüyümüz işdə fəaliyyətimiz və bu elektron kitabların virtual sərgisini keçirdəcəyik və hər birinizi orada Nəsimişünaslıqla bağlı kitablarla tanış olmağa dəvət edirik. Eyni zamanda 3 gün davam edən Bakı Beynəlxalq 5-ci kitab sərgi yarmarkasında hər birinizin yolunu gözləyirəm. Bugün Bakıda Beynəlxalq kitab sərgisinin açılışı heç də təsadüfi deyil. Çünki Azərbaycan xalqı ta qədimdən kitabsevər xalq olubdur. Bizim şifahi xalq ədəbiyyatı nümunələrimizin əksəriyyəti şeirlə yazılıbdır. Təsadüfü deyil ki, Azərbaycan xalqının dahi şairi Sabir hələ 20-ci əsrin əvvəllərində deyirdi ki, şairəm çünki vəzifəm budur əşar yazım, gördüyüm bir kübədi eyliyib ishar yazım. Pisi pis, əyrini əyri, düzü həmvar yazım. Niyə bəs böylə bərəldirsən, ə qarəy gözüvü, yoxsa bu aynədə əyri görürsən özüvü. Yəni, Azərbaycan xalqı ta qədimdən şeirlə, kitabla həmahən yaşayıbdır. Ömrünü kitab, şeir öyrənməyə yazanları uca tutmağa çalışıbdır həmişə. Və bugün bu Azərbaycanda Beynəlxalq kitab sərgisinin təşkili göstərir ki, bugün də o ənənə Azərbaycan xalqının dünyanın ən yüksək mədəni xalqlarından birinə çevirməkdə əsas rol oynayan kitab nəşrinə çox böyük qiymət verir, əhəmiyyət verir. Mən bu kadrlara baxanların hamısını dəvət edirəm ki, evlərində kitabxana yaratsınlar, balalarını kitab oxumağa uşaqlıqdan öyrəşdirsinlər və bütün bunların ilkin pilləsi olaraq bu kitab sərgisinə gəlsinlər ailəli ilə və burada nümayiş etdirilən kitabları almasalar da, heç olmasa onların sərləyəsinə, adlarına diqqət versinlər və bu adları, bu kitabların sərləyələrini yaddaşlarında möhkəm saxlasınlar. Xalqın içində olan dəyərgətli xam şairləri, xalq yazıçıları, alimlər. Bax, bizim burada çoxlu sayda alimlərimiz var, xalq şairimiz var. Lalkar yox, aktiv xalqın qeydinə olan deputatlarımız var. Məsələmizi gördüyüm bir oxşamda olan Fəxri Diyarbanın birinci qapısında rüşvətə yox, söhüşə yox, təhqirə yox, korrupsiya yox, istifadələr altında bu Parisdəki tərbiyyəsiz uşaqlara bir sivil qaydada mesaj verir. Mesaj verməyənlərin çocuğun başı pula qarışır, villalara qarışır, yerləri sayılır. Gəlin, son olsa biz hamımız birlikdə ölkəmizin sabitliyini qoyduq. Özləmə. Siz 90-cı il tar görməm. 90-cı il tar görməm. 90-cı ilində
vətəndaş müharibəsindən dünyanın vətəndaş çəkdir. Bugün Azərbaycanın sərgi getirdikdə, biz xoşbəxtdir. Ancaq çox adam edə bilir ki, cibində pul yoxdur. Mənəvi var olmalı. Ağır olan yerdə gücə ehtiyac yoxdur. Dünyada pul qazanmaqdan asan şey yoxdur, qızım. Dünyada pul xərcləməkdən də çətin şey yoxdur. Samiraldiya xərcləyəsənsə, o qayıdır. Ailəmə xərcləyəsənsə, qayıdır. Ürədən pulumu ailəmin şahının çatma səhvələsən, şöhrət olmazsa, şöhrətlə sənə pul gətirir. Yox, pulumu gedir, Samiraldiya olacaq, mənəliyyət gələcək. Qədər dediğiniz bir silinəsiz. Ancaq bir əfaqını pozacaq. Dərmədə başına, mədə Azərbaycan mədəniyyətini dünyada təbliğ eləmək, dünyada özümüzü sivil, mədəni bir xalq kimi təqdim etmək ki, bizim ölkədə əmin-amanlıq olsun, bizim ölkədə sabitlik olsun, bizim ölkədə analar öz övladları ilə xoşbəxt yaşasınlar, küçələrdə rahat şəkildə gəzsinlər. Mədəniyyət mərkəzi 23 il bundan qabaq təsis olunub və ikinci bir təşkilatınız, Sabitlik və İnkişaf Mərkəzi 2003-cü ildə 15-16 oktyabr hadisəsində xalqımızın şəffaf seçkilərinə kölgə salmaq istəyən qüvvələrə qarşı yaranıb. Sabitlik və İnkişaf Mərkəzi, Center Stabilnitsə Razviciya. O öndərinə deyib, sabitliyi olmayan ölkədə inkişafdan söhbət edə bilməz. Necə ki, ailələrdə mehribançılıq olmayan yerdə xoşbəxtlik olmaz, ölkədə də əminamanlıq olmayan yerdə ölkə vətəndaşlarının simaları gülməz. Bilirsiniz ki, bizim ölkəmiz inkişaf edir. İnkişaf elədiyi üçün dünyada yeganə bir ölkədir və ölkə rəhbərimiz var ki, ölkə əhalisinin əhval rüfayəsini yaxşılaşdırmaqdan ötəri hamımızı ictimai nəzarətin vacibliyini vurğulur, düzdürmü? Yəni, bizim hər birimiz ictimai qınaq eləməliyik. Ətrafımızda dostlarımızın elədiyi hərəkətlərə və ya müəyyən mental dəyərlərdən uzaq olan hərəkətlərə biz qınaq eləməsək deməyə dostumuzu istəmirik. Ona görə biz 2015-ci ildən iki təşkilat birləşərək ictimai nəzarət platformasına həyata keçiririk və sizə payladığımız bunların hamısı ictimai nəzarət fəlsəfəsi və sizə bir vizitkə də verərik. Ola bilər. Evinizdə, həyatınızda, məktəbinizdə belə qarşı sizə münasibət olar ki, siz onu valideyninizə deyə bilmərsiniz. Bizim başımız çəkib, mənim də 13 yaşlı bir körpə qızım məktəbdə ona qarşı müəyyən hərəkət ediblər, o intihar edib, özünü 16-cı mərtəbədən atıb, Sunay, Rihana. Mən ona görə uşaqları həmişə təbliğ edirəm ki, onlar qapılmasınlar, istənilən bir problemdə dostları ilə bölüşsünlər, anaları ilə bölüşsünlər. Ən azından təşkilatlansınlar, sağlam təşkilatlarda olsunlar, o təşkilatlarda tanınmış insanlarla görüşsünlər, o təşkilatlarda dostlarla görüşsünlər, gələcək həyatını qursunlar, biznesini qursunlar, aktiv olsunlar, güləriz olsunlar, mehriban olsunlar, pozitiv olsunlar. Hər gün evdən çıxandan, axşam evə gələnəcəm, özünüzdən böyüklərdən nə qədər çox sağ ol eşitsəniz, yol versəniz sağ ol desələr, liftə girəndə yol versəniz sağ ol, müəssisəyə girəndə o sağollar sizə böyük bir kapital gətirəcək. Hansı ki, o Allahın möcüzəsidir. Ancaq nə qədər ki, siz onun yolunu kəsib, ona yol verməyib, qabağa keçib, qabaq düşmək istəyəsinizsə, sizə elə gələcək ki, siz qabaq düşürsünüz. Ancaq həqiqətdə geriyə düşürsünüz, çünki böyüklər, axsaqqallar baxır ki, dünənki gənclər mənə yol vermir. Su kiçiyindir, yol böyüyündür. İndi tərsinə olub. Yolu kişiyə veriblər, suyu böyüyə verirlər. Amma biz bunu marifləndirməliyik. Marifləndirməliyik. Onun üçün də mən sizin hər birinizə deyirəm, hər biriniz 1 oktyabrda Cənab Prezidentin İctimai Nəzarət Platformasına Mehriban xanımın ölkədə gördüyü xeyriyyəçilik və gözəllik işlərinə dəstək olaraq Ulu Öndərin məzarını ziyarətə dəvət edirəm. Oradan da azadlıq carçısı Əbülfəz Elçibəyini ziyarət eləyəcəyik. Oradan gedib şəhidləri ziyarət eləyəcəyik. Bax, sizin hər biriniz ora necə sevə-sevə gəlsəniz, Allah da sizi elə sevəcək.
Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi Multikulturalizm Departament rəhbəri. Orada otağımda da bu kitablar var. Bildiyiniz kimi bizim 3 dənə kitabımız elə bunu Multikulturalizm Mərkəzi ilə eləmişdim. Bu kitabları da hələ təqdimatı noyabr ayında təsadüf edir. Həm də Elmi Şuranın Folklor İnstitutunun Elmi Şuranın qərarı ilə çıxıb kitablar. Multikulturalizm təzə kitab çıxardı. Sizlə bir yerdədir o, yoxsa ayrıdır? O, onlar özləri eləyirlər. Mən özüm 15 xalqın dilində, Azərbaycan atalar sözü. Sizdən sonra Elmi Şura qərar verir, folklor institutunu çox gözəl dövlət dəstəyi oldu. Yolu, bu da atalar sözü, talış dilində. Silsilə kitabların bu ilə rayonlara gedirəm, oxucularla, redaksiyyətlə tanış olurum. Şeir, bayatılar, qəzərləri etmək dilində. Hoş oldu. Sizlərə bir daha təşəkkür edin bu kitablara. Uğurlar dəyməz, bizim ümumi işimizdir. İndi sizlərə təbrik edirəm, ilahiyyət üçün rəhbərsiniz. Sağ ol. Yəni, xidmətiniz əskilmir xalqımızın. Sağ ol. Bunu uğurlamaya bilmərəm. Həm də məhəbbətiniz, həlimliyiniz, bu böyük bir Allahın vergisi ki, xidmət edirsiniz bizlə. Yəni, elə də olmalıdır da. Bizim işimiz xidmətdir. Sizin ən gözəl xüsusiyyətləriniz başqalarından, minnətlərə. Sağ ol. Sizin də bu Bakıda bayramınız mübarək. Sağ ol. Sizin də Azərbaycan ilahiyyət, bizim Azərbaycan ilahiyyət. İnstitutunun stendini görmək çox xoş oldu. Dərhal sizdən qabaq qızları çəkdim. Yəni, bunu özümə bir borc bildim. Mən də ilahiyyətin üstünə xidmət etmək üçün şəkilləri buyum sizlərə göndərim. Sağ olun. Azərbaycanlılar Mədəniyyət Mərkəzi İsmail Birliyi adımdan sizə təşəkkür edirik, Ceyhun bəyim. İstəyərdim mən bu bizim broşuramızı sizə təqdim edeyim. Təsisçisi olduğu İsmail Nəzarət Komissiyasının bu il 4 illiyi münasibəti ilə böyük bir İsmail yürüyüş planlaşdırıq. İnşallah 1 oktyabr saat 11-də. Ümumilli lider Heydər Əliyevin Fəxri Xiyabanda məzarını, eləcə də Şəhidlər Xiyabanında böyük bir kütləvi yürüyüşümüz, ictimai ziyarətimiz olacaq. Sizi də dəvət edirik. İnşallah sizi orada görməkdən şad olarım. İnşallah. Uğurlar, müvəffəqiyyətlər sizə. Şad olun. Sağ olun. Sağ olun.